Nobel mükafatı almaq üçün elmə sərmayə yatırmaq lazımdır. Elm sahəsində ilk türk Nobel mükafatçısı Aziz Sancar azərbaycanlı gənclərə Nobelə gedən yolla bağlı tövsiyələr verib. Mükafat üçün çox çalışmaq gərək deyən alim özü isə 40 il üzərində çalışdığı araşdırmasına görə yox, məhz DNT təhqiqatlarına görə Nobelə layiq görülüb. Amerika Milli Elmlər Akademiyasına üzv olan 3 türk alimdən biri olan Aziz Sancar istedadına güvənən azərbaycanlı tələbələri yanında çalışmağa dəvət edib. Əgər burdan başarılı öğrenci olub yanıma gəlir. İstedadlı və bacarıqlı tələbələr yanıma gəlib mənimlə işləyə bilər. Bundan başqa söz verə bilməsəm də, çalışacağım Azərbaycana yenidən gəlib tələbələrə elmi təşviq edim. Nobel mükafatı almaq üçünsa əsas elmə sərmayə yatırmaqdır. Bununla bərabər aparılan araşdırmaları dəstəkləmək lazımdır. Ancaq o halda savadlı elm adamı hazırlamaq olar. Araşdırmayı dəstəkləmək lazımdır.